Çirkin qadın yoxdur, gözəl görünməyi bacarmayan qadın var. Qadınlar hansı səhvlərdən dərilərinə, xarici görünüşlərinə zərər verirlər? Müasir dövrdə geniş yayılmış gellərdən danışacağıq. Süni gellərin nə kimi fəsadlar ola bilər? Bəs təbii gellərdən süni gelləri necə ayırt etmək olar? Modern Estetik Center'in həkim kosmetoloğu Gülnar Alışova qonağımız olacaq. Mərkəzdə Hifusmas lifting cihazı ilə əməliyyatsız üzgərim həyatı keçirilir. Bu mövzudan da danışacağıq. Yaşamaq gözəldir də mütəxəssislərlə bərabər müzakirəmiz olacaq. Sağlamlığınızla bağlı suallarınıza bizimlə cavab tapın.